Yanvarın 1-dən etibarən pensiya hüququ əldə edən şəxslərin 70%-nin pensiya təyinatı avtomatlaşdırılmış qaydada həyata keçiriləcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Nazirliyin 100 illiyi münasibəti ilə keçirilən tədbirdə belə deyib. Bildirib ki, gələn ilin əvvəlindən pensiyaya çıxan şəxslərin hər hansı sənəd toplamasına və ya dövlət qurumuna müraciət etməsinə ehtiyac qalmayacaq. Avtomatlaşdırılmış pensiya təyinatı 2006-cı ildən 2018-ci ilin 1 iyul tarixinədək fərdi hesabında heç bir pensiya kapitalı olmayan dövlət qulluqçuları, hərbi qulluqçular və xüsusi rütbəli şəxslər istisna olmaqla pensiya yaşına çatanlara şamil ediləcək. 2019-cu ilin yanvarın 1-dən etibarən pensiya hüququ əldə edən şəxslərə 2006-cı ilədək olan dövr üçün 25 il staj dövlət tərəfindən tanınır. Yəni bu faktiki olaraq o insanlara verilmiş bir böyük bir güzəştdir və bu 25 il staj tanınması imkan verəcək ki, böyük belə deyək sayda bizim vətəndaşlarımızın gəlirləri 25 il staj hesabına artsın və təqribən artım 48% olaraq qiymətləndiririk. Nazir deyib ki, şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə bu il 626 mənzil verilib. Növbəti il isə daha 800 ailəyə yeni mənzillərin verilməsi planlaşdırılır. Növbəti ilə qarşımıza qoyulmuş hədəf, verilmiş tapşırıq daha böyükdür. Növbəti il 800 Qarabağ əhalisinə və şəhid ailəsinə mənzillərin təqdim olunması nəzərdə tutulmuşdur. Biz düşünürük ki, əlavə olaraq bir binamızda da tikinti davam edir. O da yekunlaşsa, hər halda 800-dən daha artıq olacaqdır, 900-ə yaxınlaşa bilər. Sahil Babayev bildirib ki, bu ilin 11 ayında 50 mindən çox vətəndaş işlə təmin olunub. Nazirin sözlərinə görə gələn ilin birinci rübündə fəaliyyətə başlayacaq dost agentliyi vasitəsilə işçinin dostu proqramına başlanılacaq. Bu da 30 min yeni iş yerinin yaradılmasına imkan verəcək. Təqribən 30 min işsiz statuslu şəxsimiz işə cəlb olunacaqdır. Onlar bütün ölkə ərazisində, bütün regionlarımızda ictimai işlərin həyata keçirilməsi üçün məhz Dost İş Mərkəzi MMC yaradılmışdır artıq. Onun tərəfindən işə cəlb olunacaqdır və regionlarda ictimai işlərə cəlb olunacaqdır. Qeyri-rəsmi məşğulluğun qarşısının alınması işlərindən bəhs edən nazir cari ildə əmək müqaviləsi ilə işləyənlərin sayının 100 min nəfər artdığını deyib. Gülnar Əzizova, Cavid Qədirov, CBC.